Məhəbbətdə taleyin öz nuru var. Güzel arzu, saf niyyətdir məhəbbət. Var dövlətin eyləyirsən, bəxtə bər. Tükənməyən var dövlətdir məhəbbət. Vurulursan, adın çıxır yadından. Həzz alırsan, alovundan, odundan. Doymaq olmur ağrısından, dadından. Şirin acı, həqiqətdir məhəbbət. Sevirsənsə bilinəcək, gizləmə. Heç kəsdən də kömək, vəfa gözləmə. Sən alçalma, kölgə olub izləmə. Öz-özünə sədaqətdir məhəbbət. Yanırsan yan, tüstülənmə, alışma. Öz sevgini kimə gəldi danışma. Bu bəladan sağalmağa çalışma. Haqdan gələn gözəl dərddir məhəbbət.